Herkese salam. Bugün sizinle Leyland ədədləri haqqında danışacağıq. Leyland ədədləri nədir? X üstü Y, üstü gəlsin, Y üstü X şəklində olan ədədlərə Leyland ədədləri deyilir. Və burada mütləq olaraq 1 kiçikdir Y, kiçikdir bərabərdir X şərtinin ödənilməsi vacibdir. Gəlin X-ə və Y-ə 1 kiçikdir Y, kiçikdir bərabərdir X şərtinə əsasən qiymətlər verib, X üstü Y, üstə gəl Y üstü X ifadəsində yerinə qoyaraq Leyland ədədlərini hesablayaq. Deməli, X və Y. X və Y-in hər ikisinə 2 qiymətini verə bilərəm. Çünki hər ikisi 1-dən böyükdür və Y kiçikdir, bərabərdir X. X-də də 2, Y-yə də 2 verir və ifadədə yerinə qoyuram. X-in yerinə 2 qoysam, 2 üstə 2 üstə gəlsin, 2 üstü 2 bərabərdir. 2 üstü 2 4-dür. 4 üstə gəlsin, 4 bərabərdir 8. Deməli, 8 Leyland ədədidir. Daha sonra x-ə 3, y-ə 2 qiymətini verə bilərəm. 3 üstü 2, üstə gəlsin, 2 üstü 3 bərabərdir. 3-ün kvadratı 9, üstə gəlsin, 2 üstü 3 8-dir, bərabərdir 17. Sonra x-ə 4, y-ə isə 2 qiymətini verə bilərəm. 4 üstü 2, üstə gəlsin, 2 üstü 4. Bərabərdir. 4-ün kvadratı 16-dır. Üstə gəlsin. 2 üstü 4, 16-dir. Bərabərdir 32. Sonra x-in və y-yə hər ikisinə 3 qiymətini verə bilərəm. 3 üstü 3, üstə gəlsin. 3 üstü 3, bərabərdir. 3 üstü 3, 27-dir. 27 üstə gəlsin. 27, bərabərdir 54. Və s. bu qayda ilə x-ə və y-ə qiymətlər verərək ifadədə yerinə yazıb digər Leyland ədədləri də hesablamaq olar. Bundan başqa gördüyümüz bu ədədlər Leyland ədədlərdir. Bu ədədlər içərisində 17 əsas Leyland ədədi adlanır. Ona görə ki, 17 sadə ədəddir. Biz 17-ni 17 bərabərdir 3 üstü 2, üstə gəlsin 2 üstü 3 şəklində göstərə bilərik. Daha sonra bundan başqa 593 əsas Leyland ədədi adlanır. Sadə ədəd olduğuna görə 593-ü 9 üstü 2, üstə gəlsin 2 üstü 9 şəklində göstərmək olar. Yəni x-ə 9, y-ə 2 verməklə. Daha sonra 32993 ədədi Leyland ədədidir. Ona görə ki, sadə ədəddir. Bunu da 15 üstü 2, üstə gəlsin 2 üstü 15 şəklində göstərmək olar. Yəni x-ə və y-ə qiymətlər verib, ifadədə yerinə yazdıqda alınan ədəd sadə ədəddirsə, həmin ədəd əsas Leyland ədədi adlanır.